Pandemiya dönəmində bazar şərtləri əlverişli olmasa da, Starneft emalı zavodu aşağı gəlirli mühitdə güclü maliyyə mövqeyini qoruyub saxlamağı bacarıb. Zavod 2020-ci ildə 228 milyon dollar kredit ödənişi həyata keçirib. Starın emal həcminin yüksəliş mərhələsi tipik neft ayırma zavodlarından daha sürətli şəkildə baş verib. Şərq Aralıq dənizindəki dövlət neft emalı zavodlarının çoxu pandemiya səbəbindən hasilat həcmlərini azaltdığı və ya dayandırdığı hal Petkimin bütün nafta ehtiyaclarını qarşılayan Starda ortalama hasilat tutumu istifadə nisbəti 98%-ə çatıb. Bu barədə Sokar Türkiyə şirkətinin neft emalı və neft kimya üzrə biznes bölməsinin rəhbəri Anar Məmmədov jurnalistlərə açıqlamasında dedi. Petkim tərəfində bizim 3 rübün nəticələri bizim büdcələnmiş rəqəmlərinin üstündə oldu, gerçəkləşdi. 3 rübi nəticəsində biz 311 milyon Türk lirəsi xalis gəlir əldə etdik və Beynəlxalq Agentliyi tərəfindən də gözlənən rəqəmlərin də bu rəqəm üstündə oldu. Biz istehsal tərəfində yenə də pandemiya rəğmən Petkimdə tam gücünlə işimizi davam edədik və özəlliklə xüsusən də bu dönəmdə, bu dövrdə çox vacib olan tibb malzemeleri de, tibb məhsullarının da istehsalına devam ettik. Polipropilen kimi, polietilen kimi. Ve bu ilde bizim ciddi değer yaratma layihalarımız devam edildi. 2017-ci ilde başladığımız değer benim platformasında. Ve bugüne kadar bu 3 il müddətində biz 320 layihəni hayata geçirdik. Ve bunların neticesinde de 160 milyon dollar əlavə dəyər yaratdıq Petkim tərəfində. Star tərəfində yenə də bu pandemiyaya rağmen, bu çox mənfi bazar şərtlərinə rağmen biz istehsalatımızı bir gün də olsa azaltmadıq. Və bildiyiniz kimi dünyada çoxlu sayda neft emal zavodları istehsal həcmini azaltmaq məcburiyyətində oldu. Hətta istehsalatı tam dayandıran zavodlar da oldu bizim bölgəmizdə də, bizim regionumuzda da. Biz bu nöqtəyə nəzərdən məncə Star bizim regionumuzda ən başarılı, ən uğurlu bir zavod oldu. Hətta biz Aralıq Dənizi regionunda mövcud olan zavodların, xalqa açıq zavodların nəticələrində də baxanda biz gördük ki, biz onlardan çox daha üstünük ilk 3 rübdə. Starda da Petkimdə olduğu kimi dəyər yaratma işlərimiz davam edir və bu il biz 53 layihə nəticəsində 55 milyon dollar əlavə dəyər yaratdıq. Anar Məmmədov Neft Emalı Zavodu və Neft Kimya Birliyinin 2021-ci il üçün nəzərdə tutulan hədəflərinə də toxundu. İlin axırına qədər biz 76 milyon baril xam nefti emal etməyə planlaşdırırıq. Gələn ildə biz istehsalatımızı yəni dizaynın 106%-in səviyyəsində tutmaq planlaşdırırıq. Bu da ardasa 11 milyon tona bərabərdir. Baril bazında da bu dəyişə bilir, təbii ki, işlətdiyimiz xam neftlərin çeşidlərinə görə. Xam neftlərin bugünə qədər biz 20-dən çox xam nefti stara gətirdik, 20-dən çox xam neft növlərini də işlədik. Bizim yəni, ümumi olaraq tərcihimiz ağır neftlərdir. Starın dizaynı buna görə ağır neftlərə uyğun şəkildə tasarlanıb, dizayn olub. Amma yenə də bu bazar şərtlərindən bağlı olaraq dəyişə bilir. Yəni, Starın dizaynında nəzərdə tutulan bizim üçün ən yaxşı xam neftin növü İran neftidir. Amma bugün bəlli səbəblərə görə biz bu nefti gətirə bilmirik Türkiyəyə və Stara. Ona görə də başqa alternativləri biz dəyərləndiririk. Bunların içində Urals da var, Qazaxstan CPC nefti də var, Al Jazeera'dan, Tunisdən, Misirdən, yəni fərqli-fərqli yerlərdən biz 20-dən çox xam neft növlərini biz Starda gətirdik və işlətdik. Pandemiya dönəmində aviasiya yanacağına ehtiyacın azaldığını bildirən SOCAR rəsmisi bunun da ümumi gedişata təsir göstərmədiyini vurguladı. Covid nəticəsində bildiyiniz kimi aviasiya uçuşların sayısı ciddi şəkildə azaldı. Hətta Türkiyədə bir ara hardasa sıfıra qədər düşməyə başladı.
Ona göre biz istehsal ettiğimiz aviasiya yanacağına hem Türkiye'de hem Türkiye'nin haricinde de tələbat ciddi şekilde azaldı. Ama bizim Star'ın bir xüsusiyyəti var, bir özelliği var Star'ın dizaynının. Bizde çok büyük, her zavodda olmayan əməliyyat əsnəkliyi var. Yani biz məhsullar arasında transfer eləyə bilirik. Ve biz istehsal həcmini azaltmadan aviasiya yanacağını yerine eyni həcmdə biz dizeli istehsal etmeye başladık. Ve dizel de Türkiye'de en çok tələb olunan məhsuldur. Ve hatta bu pandemiya dövründe de biz bazarda 7%'a kadar azalma gördük Türkiye'de dizel tələbatına. Ama bazar o kadar büyüdü ki onun heç bir əhəmiyyəti olmadı. Yani biz həm Star, həm bizim rəqimimiz Tuprash tam gücüyle işləsək, yenə də Türkiye'de illik 8-9 milyon ton səviyyələrində dizel ithalatına ihtiyaç olacaq. Ona göre de bizde, bu da bizim bir başka üstünlüğümüz, bizim Türkiye'de olmamız. Yani biz bundan faydalanarak, Türk pazarın şartlarından faydalanarak tüm aviasiya yanacağını dizel'e çevirebildik ve yine de hiçbir istehsal hizmini azaltmadık. Azaltmadan tam gücümüzle fəaliyyətimizi devam ettik. Ne vaxt biz tekrar cete döneceğiz? Biz bugün de aviasiya yanacağını az da olsa istehsal edirik. Bölgelerde olan hava alanlarına, limanlarına bizim bazı öhdəliklərimiz var. Ama tam şekilde ne vaxt tekrar aviasiya yanacağını istehsalına dönəcək, bu da biraz pandemiyanın gedişatına bağlı. Ama hem istehsal nöqtəyi nəzərdən, hem de komersiya nöqtəyi nəzərdən biz bunun heç bir zərərini görmədik. Anar Məmmədov, Türkiye'de Sukar ve BP'nin neft kimya kompleksi layihəsi üzrə texniki müzakirələrin devam etdiyini, pandemiya ve BP'nin bütün neft kimya layihələrindən çıxmasının, layihənin reallaşmasına təsir göstərdiyini qeyd etdi. Bununla belə, BP ile texniki müzakirələr devam edir, layihə üzrə yekun qərar 2021-ci ildə qəbul ediləcək.